Qayda var hökumətin. Nə tələbədən pulu artıq alsaq, universitet rektorunə cəza verə bilərik. Dekanlara cəza verə bilərik. Nə də onlardan əksik alsa, Maliyyə Naziri yenə rektora cəza verə bilər. Biz qanunla işləməliyik. Bu sizin təşkil etdiyiniz məsələlərdir. Bilmirsiniz nəyə? Sığırım ha. Dahi bir elm ocağımızın biz qarşısında bu hərəkət bizim bu gənclər üçün bu yaxşı hal deyil. Çox təəssüf. Bizim Qarabağ problemimiz var. Bizi bütün bizim bu hərəkətlərimizi dünyada izləyirlər. Dünyada çəkib sabahları sizin bu apardığınız çəkilikləri dünyada izləyib. Bizim düşmənlərimiz, bizi istəməyənlər bizə nə deyər? Sivil qaydada. Bu şəraitdə. Sivil qaydada bizim bu zahir el. Ki bunlar qoyundur da bunlar aksiya keçirə bilmirlər. Jurnalist daha var. Boşaldı.